Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Prezident İlham Əliyev baş nazirin qərarını ləğv etdi. Rusiya Türkiyəyə qarşı sanksiyaları aradan qaldırdı. Gürcüstanda azərbaycanlıların etiraz aksiyası baş tutmadı. AXÇP-nin bu aralar başı həbslərdən açılmır. Demək olar ki, hər həftə partiya üzvlərindən kimsə həbs olunur. Bu həftə isə Azərbaycan Xalq Cəbhəsi partiyasının Şamaxı rayon şöbəsinin sədri Zahir Məmmədli həbs olunub. Elə həmin gündə onun rayon məhkəməsinin qərarı ilə 13 sütka inzibati həbs cəzası aldığı bildirilir. Azərbaycan Xalq Cəbhəsi partiyasının Şamaxı rayon şöbəsinin sədri Zahir Məmmədlinin fevralın 5-də saxlandığı bildirilir. Bu barədə AXÇP-dən məlumat verilib. Məlumatda qeyd edilir ki, rayonun Quşçu kənd sakini olan Zahir Məmmədli evlərinə gedərkən saxlanılıb və polis şöbəsinə gətirilib. Elə həmin gündə onun rayon məhkəməsinin qərarı ilə 13 sutka inzibati həbs cəzası aldığı bildirilir. Partiyadan verilən məlumata görə Zahir Məmmədli inzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsini pozmaqda təqsirli bilinib. Amma bu məlumata rayon polisi və məhkəməsindən münasibət almaq mümkün olmayıb. AXÇP-dən verilən məlumata görə təkcə bu ilin əvvəlindən 35-ə yaxın siyasi fəal inzibati hüquq pozuntularında günahlandırılaraq 20-25 sutqalıq həbs cəzası alıblar. Baş nazirin dünənki meşələrlə bağlı səs-küylü qərarı bugün Prezident İlham Əliyev tərəfindən ləğv edilib. Prezident İlham Əliyev baş nazir Novruz Məmmədovun meşələrlə bağlı qərarını ləğv edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev yerlərdən daxil olan müraciətləri nəzərə alaraq Nazirlər Kabinetinə meşə təsərrüfatına dəymiş ziyana görə maddi məsuliyyətə cəlb edilmə qaydaları haqqında 1993-cü il 27 dekabr tarixli 636 nömrəli qərara dəyişikliklərin ləğv olunması barədə göstəriş verib. Məlumata görə, meşə təsərrüfatında meyvələri qanuni əsas olmadan əldə edən şəxs həmin məhsulu geri qaytarmalıdır. Bu mümkün olmadıqda, dəymiş zərərin məbləği hüquq pozuntusu baş vermiş tarixdə dövlət tərəfindən tənzimlənən qiymətlərə, dövlət tərəfindən tənzimlənmədiyi halda isə sərbəst satış qiymətinə uyğun hesablanaraq ödənilir. Nazirlər Kabinetinin qərara etdiyi dəyişikliklər meyvələrin və bitkilərin qanuni əsas olmadan əldə edilməsinə görə ödənişlərin nəzərə çarpacaq dərəcədə artırılmasını nəzərdə tutub. Rusiya Prezidenti Vladimir Putin Türkiyə ilə bağlı fərman imzalayıb. Rusiya mətbuatı xəbər verir ki, fərmana əsasən Türkiyəyə qarşı müəyyən məhdudlaşdırıcı tədbirlər ləğv edilib. Həmçinin 2015-ci ilin noyabrında tətbiq edilən bəzi iqtisadi sanksiyalar da aradan qaldırılıb. Rusiya Prezidenti Vladimir Putin Türkiyə ilə bağlı fərman imzalayıb. Rusiya mətbuatı xəbər verir ki, fərmana əsasən Türkiyəyə qarşı müəyyən məhdudlaşdırıcı tədbirlər ləğv edilib. Belə ki, Rusiyaya səyahət edən Türkiyə vətəndaşları, iş adamları və yük maşını sürücüləri üçün viza rejimi olmayacaq. Həmçinin 2015-ci ilin noyabrında tətbiq edilən bəzi iqtisadi sanksiyalar da aradan qaldırılıb. Qətərdə Ermənistan səfirliyi açılacaq və bunun üçün də pul veriləcək. Qətər rəhbərliyi İrəvanın qarşıdakı 3 il ərzində 110 min ABŞ dolları, eləcə də səfirliyi üçün ərazi, səfir üçün iqamətgah və 2 avtomobillə təmin etməyə hazır olduğunu deyib. Ermənistanın Qətərdə səfirliyi fəaliyyətə başlayacaq. Bu barədə qərar 6 fevralda Ermənistan hökumətinin iclasında qəbul edilib. Rəsmi Doha bu qərara müsbət cavab verib və Ermənistanda da səfirliyinin açılmasını irəli sürüb. Qətər rəhbərliyi İrəvanın qarşıdakı 3 il ərzində 110 min ABŞ dolları, eləcə də səfirlik üçün ərazi, səfir üçün iqamətgah və 2 avtomobillə təmin etməyə hazırdır. Erməni mediası yazır ki, səfirliyin saxlanması xərcləri 192.584 dollar təşkil edir ki, onun da 110 minini Qətər 3 il ərzində boynuna götürüb. Yerdə qalan 82.584 dollar isə Ermənistanın büdcəsindən maliyyələşəcək. Gürcüstanda azərbaycanlıların etiraz aksiyası baş tutmadı. Tiflis şəhər meriyası aksiyanın keçirilməsini təxirə salıb səbəbləri sujetdə.
Xəbər verdiyimiz kimi, fevralın 5-i saat 12-də Gürcüstan parlamentinin qarşısında Gürcüstanda yaşayan azərbaycanlıların parlament qarşısında etiraz aksiyası keçirəcəkləri planlaşdırılırdı. Onlar Gürcüstanın Axalkalaki şəhərində erməni terrorçu Mikhail Avagyanı abidənin ucaldılmasına etiraz edəcəkdilər. Hətta aksiyanın keçirilməsi üçün hökumətdən razılıq alındığı da bildirilirdi. Lakin aksiya baş tutmayıb. Bu barədə Gürcüstan parlamentinin azərbaycanlı deputatı Mahir Dərziyev məlumat verib. O, aksiyanın baş tutmamasının səbəbləri barədə ətraflı bilməsə də qeyd edib ki, Tiflis şəhər meriyası aksiyanın keçirilməsini təxirə salıb. Konfliktoloq Əvəz Həsənov kanalımıza Tiflisdəki hadisələrlə bağlı müsahibə verib. O deyib ki, oradakı azərbaycanlıların bu cür aksiyalar keçirməsi normal haldır və onların haqqıdır. Amma yaxşı olardı ki, onlar Gürcüstan hökumətinə iradlarını tək etiraz aksiyaları ilə yox, siyasi dairələrdə də çatdıra bilərdilər. Bunun üçün isə oradakı azərbaycanlılar Gürcüstanın ictimai-siyasi həyatında daha aktiv olmalıdırlar. Aksiya keçirmək onların, demək olar ki, bir vətəndaş kimi Gürcüstan hökumətinin etirazının bir formasıdır. Bu, normal bir şeydir. Ancaq aksiya keçirmək bu bir vasitədir. Yəni, mən dediyim odur ki, siz aksiya edin, etiraz eləsinlər, hər şey eləsinlər ki, niyə bizim terrorçu saydığımız bir şəxsi bizim yaşadığımız ölkədə heykəl qoyursunuz və bizim hissiyyərimizi nəzərə almırsınız. Ancaq bunun mitinglərdə eləməsinlər, bunu siyasi dairələrdə eləsinlər. Əgər azərbaycanlılar Gürcüstan mediasında aktiv olsaydılar, parlamentdə olsaydılar, bütün bunları parlamentdə qaldıra bilərdilər. Bütün bunları siyasi polemikada qaldıra bilərdilər. Yoxsa bu bir dəfəlik Bakıdan təşkil olunan aksiyalar, bunun heç bir effekti yoxdur. Bakının təbii ki, orada əməyi var. Yəni, Bakının əməyi varsa həmin aksiyalarda, bu Gürcüstan hökumətini qıcıqlandıracaq. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin bir qrup əməkdaşı fevralın 6-sında Prezident Administrasiyasına şikayət ediblər. Onlar deyiblər ki, şikayətlərinin səbəbi işdən çıxarılmalarıdır. Şikayətçilərin deməsinə görə, 2018-ci ilin sonunda bir qrup işçiyə bildiriblər ki, işdən çıxmaqla bağlı ərizə versinlər. Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin bir qrup əməkdaşı fevralın 6-sında Prezident Administrasiyasına şikayətə gediblər. Onlar deyiblər ki, şikayətlərinin səbəbi işdən çıxarılmalarıdır. Şikayətçilərin deməsinə görə, 2018-ci ilin sonunda bir qrup işçiyə bildiriblər ki, işdən çıxmaqla bağlı ərizə versinlər. Hələ azad edilənə qədər də iş normal getmirdi. Bir ay iş olurdu, üç ay olmurdu. Beləcə fasilələrlə işləyirdik. Amma 2018-ci ilin dekabrında vəziyyət tamamilə əlverişsiz oldu, deyə keçmiş metropoliten əməkdaşı bildirib. Onun iddiasına görə 2018-ci ilin dekabrında rəhbərlik onları ərizə yazdıraraq işdən çıxmağa məcbur edib. Amma bir müddət sonra onlar Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinə göndəriliblər. Şikayətçilər orada qəbul olublar. Şikayətçilərin deməsinə görə onlara aylıq 300-400 manatlıq iş təklif edilir və bu da onları razı salmır. Onların demələrinə görə, əvvəllər kimisi qazmaçı, kimisi çilingər, kimisi də nisbətən rəhbər vəzifələrində çalışıb. Şikayətçilərin deməyinə görə, bir çoxlarının maaşı indiki təklif edilənlərdən yüksək olub. Üstəlik, bu vədin də yerinə yetirəcəklərinə tam əmin deyirlər. Məsələyə hələlik Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətindən münasibət almaq mümkün olmayıb. Yoxlaya da bilərlər, komissiyada yaradıb yoxlaya bilərlər. Gelirsən, deyir yuxarıdan, yuxarı gedirsən problem niyə? Onlar da deyir ki, Davudov, biz sizinlə tanıyırıq, Davudov yollayıb ki, çıxarmışıq işlər. Heç bizi rasot da vermədilər, bizi çıxartdılar, tulladılar. 14 ilini istəyirsən, bir manat pul vermədilər. Müddətsiz əmək 70 manat, 80 manat pul yazdı, bax, çıxın, bizim bayinlərimiz var, neynə verəcəyi bilmirəm. Sonra sahibi hamısı gəlib, su batacaqlar içərisində yerə ödəmişsiniz. Uşaqlar qalanda aciz qalmış. Sizdən kimsə onları məhkəməyə verdi? Başımıza oynadılar. Özləri yedilər pulları, 105 Nəsim stansiyasından bəri işləyirik. Şəhər keçmədi, altına xarici 80 minlik maşın aldı, qoydu. Hardan alır ki, o 80 minlik maşın aldı? Davudov Yusif. Davudov Yusif dediyinizin vəzifəsi nədir? Sağ, Şahindir. Rəisdir, şey rəisidir, oran. Necə deyirlər? Sağ rəisi. Rəisi də o qrup gəlir, kimi lazımdır çıxardıma, yuxarılar sakit durub, yuxarıları korrupsiyasıdır deyən dillənmirlər, buna veriblər rolu, elə bilir ki, sürücü
budur, Şuşanda. Ancaq öbürləri korrupsiya vaxt tutdu, korrupsiya tutdu, esasında tutmadılar. Başım çıxmır necə, hansı zamanda yaşayırıq biz. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidilə, hələlik.